Qaldı da ki, istəyir Ofeliya xanım olsun, istəyir Məhsəti bacının oğlu olsun. Özləri olmadan Məhsətinin bacı. Həmişə yəni mən onu da qaldırmışam, mənə telefonda danışıblar. Bir ana kimi, eynilə o dərd, onun dərdi mənim dərdim eyni. Hələ birdən deyirdim, istəyir Ofeliya bacı olsun, istəyir Məhsəti bacı olsun ki, mənim dərdim sizdən yüngüldür. Mənim gözümü yığmışam artıq, torpağın altındadır. Amma bunlar hər gün hər şey gözləyə bilir ki, balam oradan kimsə işgəncə elədi, kimsə başlarına oynaşdı. Sizinki daha ağırdır. Eynilə də Bəhruz, Noruz o Bəhruz haqqında. Qurban bəy, həm onları hər dəfə də onun haqqında da sözümü də demişəm. Allah xətirinə, insanlıq xətirinə heç olmasa diqqət yetirin. Mən yenə baş buraxıb dedim ki, bu adamın həm işgəncə yerlərindən bu saatı qalxıbdır, su axır, həm işgəncədən məhv olur, həm də psixologiyası pozulubdur. Yəni bu üç insana üçünə də mən həm xahiş eləmişəm, bir insanlıq xətirinə xahiş eləmişəm, de belə deyək. Bugün de burada o insanlığından. Bəli Qurban bəy, əgər istifadə edirsə, bir də qaldı Qurban bəy, bir şey aydınlıq gətirmək istəyirəm. O Zahid Orucun birinci dəfə hələ sizdən bu Azərfeydin başlamamışdan qabaq Rəsul Cəfərovdu ki, bu işlə maraqlanırdı. Azərfeydin onun qabaq zərər çəkənlər, mən də getmişəm onunla bərabər, kənd cəmatı mən də yığmışam. Və Nasir Əliyev, indi mən kimlərlə hansı ünsiyyət qurduğunu bilmirdim. Belə deyək, bir Zahid Orucun adı altında ortaya çıxanda bir əv söhbəti çıxdı ortaya. Məndən xəlvəti arxada qrupada, uşaqlarımız əlimizə gəlsin, çatsın, insanların başı bu cür yeyilir Qurban bəy. Biz sonra bəraət haqqında davamızı, mübarizəmizi davam elətdirərik. Amma indi mən buradan o vaxtı da, qrupda da dedim sözümü, çox qarşı durmalarımız oldu. Nasir Əliyevə də dedim ki, deyək ki, hüquq müdafiəçi kimi yazırıq. Dedim ki, sən hüquq müdafiəçi deyilsən, sən valideynlər adından yazırsan və qol çəkirsən orada. O əf kəlməsini oradan elə götürsən, birinci qarşınızda məni görəsiniz. Hər kim yazsa, birinci qarşısında məni görəcək orada. Bu əf sözü ola bilməz. Kimsə, hansısa qeyri hökumət təşkilatı, məsəl üçün, hüquq müdafiəçi kimsə ola bilər. Sonra siz, əgər məsəl üçün, bax bu analar, biz onu da bilirdik ki, başqası prezident əf eləsin, kimsə yazsın, amma bunlar sonra mübarizəsin özləri yazmasa, övladları yazmasa, mübarizəsini davam elətdirib, bəraətini ala bilərlər. Amma vay o hala ki, istəyir ana yazsın, istəyir övlad yazsın, bu söhbət bağlandı. Sən vətən xaini kimi getdin Erməniyə bu xidməti eləmişsən, qaldı sənin üstündə və sən o qatillərə işləmiş oldun. Və sən heylə övladın heç kəsin xətirinə dəyməsin, mənim şəxsi fikrimdir. O cür mənim oğlum ki, yazası olsa ki, mən Erməniyə bu xidməti göstərtmişəm, heç oğul mənə lazım deyil, ölümünü istəyərəm, nəinki sağ gəlsin, yanımda olsun. Mən elə oğul istəmərəm. Bu mənim şəxsi fikrim, bir məsələdə vazirədə elə bir beşərəm, dünən idi, nə vaxtda danışdıq, unutmuşam. Biraz qarşıqlıq olub son günlər mənim, nəsə, də bir problemlər olubdu. Neysə, deməyəm bilirsiniz, Qurban bəy, həmin Zahid Orucu nə tərkində ortaya düşəndə, bunlarla görüntülü danışdı, bir sevindirdi ki, hə, bu 12 nəfərdə, 16 nəfərdə belə qalıb, bunun da işinə baxılacaq. Nəticədə yenə əf söhbəti çıxdı ortaya. Sizin Əminə bacında qoşula bilsə, qoşulsun buradan, Əminə bacı onu efirdən dedi. Eyni söhbət bizdə olunan kimi, bugünləri də iş istintaqa qayıdacaq deyilən, yəqin ki, bunların xəbəri var ki, iş istintaqa qayıdacaq, eyni ilə bizdə olduğu kimi. İndi bunların hansınısa, məcbur ilə istəyir Məhsəti bacının olsun, istəyir kim olsun, əf yazılsın, bu Xanlar Vəliyev dəstəsi, bu cinayətkar çətə özünü bu bəladan qutarsın ki, baxın, bütün xalqa göstəriləcək televiziyalardakı, baxın, vətən xaini vardı, biz ona görə bu işi görmüşük. Onlar nə tər olsun, bir nəfərin yaxasına yapışmaq. Bizim qrupadan bir ara dedilər ki, Faiq Əhməd onun yaxasına yapışmaq istəyirək. Ay, Mehman Hüseynov saxlamaq istəyirək. Belə bir söhbətlər oldu. Mən onda şəxsən özüm də getdim dedim. Biz sübut qoy qarşıma. İstəyirsən Faiq Əhmədov haqqında olsun, istəyirsən Mehman Hüseynov. Sübutun varmı? Yox. Eyni sözü mən Məhsəti bacının, bax, heç hələ onu mən deməmişəm efirdən. Bizim şəxsi söhbətimiz olub. Şəxsi söhbət olduğu üçün deməmişəm efirdən. Məhsəti bacı, imeli sənin oğlunla. Söhbət davranda Qasım Məhmədov deyəndə ki, qaranlıqdır, orada o keçib, məsəl üçün, əmir yox, filan yox. Mən onda demişəm ki, bizim yaxın bir qohumu da əmir verməmiş, Qurban bəy, bəyək siz izahatın verdiyiniz kimi. Əmir verilər ki, keç filan yerə kəşfiyyata hazırı, amma əmir kağızı əllərində olmur. Qayıdıb gələndə cinayət işi açırlar. Bu, Xanlar Vəliyevin ağıllı başlı qurumu, dedim axı mən sizə, bizim özümüzünkilər özümüzü torba tikirlər. Bəli. Bu, pul qopartmaq üçün İşverənliyə eləyirlər. Ağıllı başlı bir set qrupdur, bir şəbəkə qrupdur hərbi prokurorluqda, müdafiə nazirində. Xanlar Vəliyev. Rəsmən öz adamları vasitəsilə sadəlövh insanları, savadsız insanları müəyyən qanunsuz addımları atmağa sövq elətdirlər, yönəldirlər, sonra da işverənlər tuturlar vəstələr. Budur vəziyyət. Qurban bəy, bax, keçən il, hələ uzağa getmək, keçən il bir nəfər
Mən də əlaqəm olan bir insandır. Sadəcə özüm, bilirsən, deyilər ki, alınmır. Heç öz işimizi apara bilmir. Biz kimisə işinə qarışaq. Həm də heç elə insanlar istəmir onun fikirləri, yəni işi lazım efirlərə çıxsın. 10 min manat verdi, can özrümdən qurtardı ki, sən əmir dedi, xeyr, mən əmir verməmişəm. O əmir verən adam yaxasını çəkdi qırağa, yazılı surətdə əmir verilmədiyi üçün o adamdan 10 min manat pul aldı hərbi prokurorluq. Və keçənlinin söhbətidir. Qaldı da ki, Məhsəti bacının oğluna da mən ikilikdə hələ özüm demişəm ki, hansı sübutum var? Çox da ki, bu əmir verməyibdi. Mən dedim, dedi ki, yox, sübutumuz yoxdur. Dedim, onda sübutumuz yoxdur, şübhəniz də ola bilməz. Məhsəti bacının oğlu da tərtədə işgəncə görənlərin içində olubdur. Bu ikilikdə belə bir söhbətlərimiz getdi. Yəni ki, onun belə deyək, nə sübut yoxdur belədir, nə sübut yoxdur belədir. Amma bunlar çalışırlar ki, bircə nəfər də olsun, orada hansısa bir vətən xaini saxlasınlar. Bu da hər kəs bilir nədir səbəb. Məhsəti bacı deməməmə baxma, lazım gələndə həmişə yox, dərinliyinə getməmişəm, açığı deyirəm. Çünki elə bir yeri gəndə elə bir söhbətlər var ki, sizin uşaqlarınız nə istintaqa qayıtmıyıbdır, nə obusunki qayıtmıyıbdır. Gəlin, buradan Qasım Məmmədovun yaxısına yapışmaq yox. Bu sarıdan, ayrı şeyə görə demirəm, məndən çox Qasım Məmmədovun dalaşan yoxdur. Amma bu sarıdan minnətdarımızı, təqolumuzu bildirməliyik. Ayrı heç bir şey yox. Çünki o insanın haqqı, sizin biz gedmişdi dinləyib dəfələrini, ürək ağrısı ilə dinləyibdi. Heç olmasa haradasa dinləyib, fikrini də bildiribdi. Ki, məndə deyil. O yerə qaldı ki, Qurban bəy, axırda Qasım Məmmədov bir şey dedi. Dedi ki, ay Valdana, mən ona çox tutaqlaşdım bu uşaqların üstündə ki, niyə bunlar da qayıtmalı üstündə qayıt. Görürsünüz, mən bunu deməmişəm efirdə, indi məcbur oldum. Siz Qasım Məlim haqqına girdiyiniz üçün bunu məcbur oldum deməyə. Dedi, sən bir ana kimi, bir valideyn kimi bizdən çox istindakı sən aparmışdın. Bunlar tərpənmirlər, heç bir iş görmüyüblər. Mənə də o istindak verilməyib, təhvil verilməyib ki, get bu işi apar. Mən niyə bilərəm? Bunlar indi heç nə demədi ayrı. O deyə də bilməz. Çünki sərtdir. Bir dəqiqə icazə verin bir şey deyim mən sizə. Mən deyəcəm hüquqi məsələdir. Bunu siz başa düşməyə bilərsiniz. Anlamaya bilərsiniz. Söhbət əsl mətnlə cinayətin harada olmasından getmir artıq. Diqqətlə qulaq alsan, mən bu hüquqi məsələdir bu. Hüquqşünaslar hamısı gözə bilir ki, mən nə deyirəm. Söhbət cinayətin harda baş verməsindən, hansı qrup tərkibində baş verməsindən, istintağı tərtərdə ya Ağcabədə aparmağından getmir. Söhbət ondan gedir ki, tərtərdə törədilən cinayət eyni motivli, eyni üsul, eyni metod, eyni qayda qanunla başqa yerlərdə də olubdur. Qanun hüquq tələb edir ki, tərtərdə bu günləri artıq ifşa olunan cinayət şilləv olub, hamıya bərat verilibdirsə, eyni metoduna, eyni motivinə, eyni orqan və eyni müstəntiqlər tərəfindən aparılan bütün işlər ləvq edilməlidir. Bunu Kamran Əliyev də, bunu Qasım Məmmədov da, bütün Azərbaycan hüquqşünasları da gözəl bilirlər ki, bu mən deyən kimi olmalıdır. Bu, mən deyən kimi yox, bitdi çıxmır. Qanun belə deyir. Bu, qanun ne bu? Bu nə demək? O deməkdir ki, mən tərtərdə qanunsuz metodlarla cinayət aparmışam, minlər adım işgəncə vermişəm, 18 dənə tutmuşam, boyuna qoymuşam, vətən xaini erməni seksual xidmət. Bunu mən eləmişəm. Məhkəmədən keçib. Üstündən 5 il keçir, Ali Məhkəmə ləğv eləyir, deyir, yox, Qurban, sən elədiyin apardığı bu metod, tətbiq etdiyin istintaq metodu yanlışdır, qanunsuzdur və cinayət hadisəsi yoxdur. Cinayət hadisəsinin özü yoxdur bu işlə. Onda bu qurbanın yeni metodlarla apardığı bütün başa işlər ki var, hamısı ləğv edilməlidir. Mənim üçün maraqlıdır ki, bu Kamran Əliyev, baş prokuror, təbii ki, adam özü cinayətkardır, bilirsiniz də, artıq sübut olunub ki, 200 min dollar rüşvət alıb, əlinə qeydən bir yerdə. Həm özü ləkəlidir artıq, həm də Xanlar Vəliyev, bilirsiniz, arxasında Mehriban Əliyevə dayanıb xanlara müdafiə eləyir. Həm də hadisə zamanı bu Kamran da gedib ora hadisə yerinə. Bilirsiniz ki, Kamran gedib orada indi şaparaq vurmasa da, şillə vurmasa da, gedib orada hər bir geyimdə gəzəyib dolanıb görüb o şeyləri. İndi xanlar Kamrana deyir ki, filan filan. Və sən də gəlmişdin də ora. Amma bu da bir şey var.
Mən istəyirəm Kamran Əliyev bunu gözəl bilsin. Söhbət burada Qasım Məmmədov burada heç kəsdir. Qasım Məmmədov adı müstəntiqdir. Baş prokuror ona hansı işi verir, onu araşdıra bilər. Çoxdan başa düşmürüz. İndi biz doğrudan da Vahidə xanım sağ olsun ki, Qasım Məmmədovun haqqına girmək də doğru deyil. Adamın nə iş tapışır, onu eləyir də o. Amma Kamran Əliyevin birbaşa vəzifəsidir ki, tərtər işindən sonra, dərhal, sonra deyəndə gözləmədən, bundan paralel bunu eləməli idilər. Dərhal, eyni motivli, yəni işgəncə yolu ilə alınmış sübutlar əsasında erməni seksual xidmət göstərilməsi motivi ilə törədilən cinayətlər güya hamısı ləğv edilməli, dərhal, gözləmədən. Bugünə qədər gözləyirlər, niyə? Çünki İqbal Ağazadə dəfələrlə bir söz işlədib ki, bu hamıya bəraət verilsə, yazı yazır o məsələ, hamıya bəraət verilsə, və prezidentin yanında və prezidentin şəxsi nəzarətində olan, açın məlumatları baxın, Azərbaycan prezidentinin şəxsi nəzarətində olan bir iş kimi təqdim ediblər. Və həm də prezident yanında qaldırılıb. Və həm də prezident yanında qaldırılıb. Və həm də prezident yanında qaldırılıb. Dörd qurum birləşərək bir cinayət işi qaldırıbsa, mütləq ölkə rəhbərində bundan xəbəri var, ölkə rəhbərində bundan xəbəri var, ölkə rəhbərində bundan xəbəri var. Heç kim deyə bilməz ki, belə bir cinayət hadisəsi olmayıb. Heç kim deyə bilməz bunu. Yox, bu deyil. Bu prezidenti İlham Əliyevin şantajı ilə bağlı olan çıxışıdır. Artıq bir baxın, İqbal Ağazadənin bu dediyi məsələ ki var ha, ki qoyurduz oradan İlham Əliyevin üstündəki İlhamın da xəbəri var. Artıq İlham Əliyev əmr verib, bu 18 nəfərin hamısı tərtər işinə bəraət verməyini sübut elədi, xeyrə, mənim orada rolum zadım yoxdur. İlham Əliyev mövqeyi qoydu o tarağa dostlar. Onu biləsiniz. Tərtər işində İqbal Ağazadənin bu dediyi şantaj ki var ha, bu keçmədir. Şəxsən mən olsaydım İlham Əliyevində bu küçüğün qulağını çoxdan kəsib, soxmuşdu bir sərgə görmə bura. Sən məni şantaj edirsən. İqbal Ağazadə açıq şəkildə o zaman prezidenti şantaj edirdi. Xanlar Vəliyev İqbal Ağazadən Əli ilə bunu edirdi. Amma İqbal Ağazadənin sonradan başqa bir yaydığı məlumat oldu. O da nə idi? O deyirdi ki, əgər burada hamıya şey verilsə, bəraət verilsə, yazı yazır mı? Bir dəqiqə indi mən deyəcəm mən sizə hansıdır o. Bu dəqiqə bunlar, hamımız buna çalışırlar. Baxın. Ondakı halında bəraət hamıya verilsə, bəraət hamıya verilsə, hamıya verilsə, tutulmalı olan adamların siyasına baxın. Kimlərdir? Zakir Həsənov. Müdafiə Naziri. Ramil Usubov. Bəli. Mədəd Quliyev. Zakir Qaralov. İndi soruşuram. Bu PKK dövlü İqbaldan soruşuram. Əzizən vətənlər, hamı xaşıb cavab versin. İqbal bunu deyirdi ki, hamıya bəraət verilsə, bunu tutulmalı, tutulacaqlar. Düzdür mü? Hamıya bəraət verildi. Hamıya bir nəfərdə qalmadı içərdə dostlar. Tərtər işində hamıya bəraət verildi. İndi bu PKK dövlüdünə soruşan yoxdur ki, abə sən niyə tələb edəmirsən ki, bunu tutulsun? Zakir Həsənov, Zakir Qaralov, Mədəd Quliyev. Ha? Niyə tələb eləmirsən? 4 həbs olunmalı. Bu cinayət işinin olduğunu, vətənə xəyanət olduğunu, mən demirəm, bunun 4-ü deyib. Və prezidentin yanında və prezidentin şəxsi nəzarətində olan, açın məlumatları, baxın. Dostlar, eşitiniz də bunu. Deməli, İqbal Ağazadə bu PKK dölü, bu PKK-nın nökəri, məhz ona görə bunu deyirdi ki, o 4 dənə adam tutadılar. Onlar da gəlsinlər köməyə. Kamran Xanlar Vəliyevindən Hikmətə, İqbal gələ köməyə gəlsinlər. Mani olsunlar. Və gördü yox, keçmir. Prezidenti də başladılar şantaj eləməyə. Ki, prezidenti xəbər olub. Prezident deyib bunu, prezident deyib bunu. Qardaş, İlham Əliyev göstəriş verib, 18 nəfərin hamısına bəraət verməyini sübut elədi ki, ay kişi, burada mənim xəbər buladım yoxdur, bunu mən eləməmişəm. İndi nəyə çalışırlar? Rəsmi olaraq tərtərlə bağlı olmayan, rəsmi olaraq deyirəm ha, amma faktik olaraq Məsəd xanımın oğlu tərtərdə işgəncə görübdür. Amma rəsmi olaraq cinayət işinin nömrəsi fərqlidir. Bunlar indi çalışırlar ki, ən azı bir nəfəri. Bir nəfə gör, deyib də bu adam dönə-dönə bunu elə belə demir, ey, PKK dövrü, bax. İki halında bəraət hamıya verirsə, bəraət hamıya verirsə. Verin, hamıya bəraət verilməməlidir.
Bu o vaxt danışanda bunu Tərtərə danışırdı. Amma Tərtər artıq hamı bərat verildi. İndi qalıb hələ bu 16 nəfər içərdə eyni motivlə. Tərtərdə olub olmuyor. Qazaxda olub, Azərbaycanda olub, tək olub. Bu Məsəd xanımın oğludur, bu Ofeyə xanımın oğludur, fərq eləməz. Eyni metodla, eyni taktika ilə aparılan bütün işlər ləğv edilməlidir, dostlar. Mən o işlərlə tanış olmuşam, açıq deyim sizə. İlk növbədə bir hüquqşünas kimi mənim diqqətimi həmişə cəlb edir cinayət hadisəsi. Yəni bu cinayət işin cinayət təqibi nə vaxt başlayıb, nəyin əsasında başlayıb, onu araşdıraram mən həmişə bir vəkil kimi. Kişilər, ay millət, bu 16 işin heç birində cinayət hadisəsi yoxdur. Düşmən tərəfə keçmə anlayışı var ha. Düşmən tərəfə keçmə fiziki yeriyib keçmədən söhbət getmir. Adam düşür dumanı səni azar. Keçə düşmən tərəfə, qayda gəlir. Bu da cinayət yoxdur ki. Düşmən tərəfə keçmə başqa bir şeydir kişilər. Yəni bu 16 dənə əsas da o erməniyə seksual xidmət göstərmə motivi var ha. Heç birində cinayət hadisəsi yoxdur. Hamısı uydurmadır. Ona görə də Qasım Məmmədov yox. Burada baş prokuror Kamran Əliyevin vəzifəsidir birbaşa. Ki bu işləri dərhal ləğv elətdirə. Tərtər işində olduğu kimi hamısı ilə bir yerdə təqdimat verə plenuma ki plenumlar ləğv eləyə. O hökmdə qüvvədədir hamısı. Məsələ belədir. Yoxsa indi Məsəd xanımın oğlu Tərtərdə olub olmuyor. Nə bilim Ofeliya xanımın oğlu olub. Dəxli yoxdur onun. Mütləq hamısı ləğv edilməlidir. Buyurun, Validə xanım mikrofonu açın. Bəli. Qurban bəy, indi siz görmürsünüz, İlham İsmailin də çıxışına qulaq asmışam. Deyir ki, 16 nəfər hələ Tərtərdə, vətən xani kimi qalıb içərdə. Bu insanlar araşdırma adı gələndə Məhsəti bacının oğlu Miro işi adı altında olur və yaxud da o birisi Ağzəbədi işin altında olur, bu birisi Qazaq işi altında olur. Amma bu siz dediyiniz ki, İqbal Ağazadəli, İlham İsmailər yəni yox, orada hələ 16 nəfər Tərtər işi adı altında olan şərti bir nəfər də olsun, vətən xaini qalmıyor. İstəyir öldürənlər olsun, öldürülənlər olsun, istəyir də tutulanlar olsun, 18 nəfər, 7 nəfər, 1, 11 nəfər, 1. Bunların hamısı bir nəfər qalıb bəraət alıbdır. Amma bunların işinə yarasın deyə, inan utanmazcasına, belə abırsızcasına danışır ki, hələ orada vətən xainləri var. Tərtərdə hələ vətən xainləri var, hələ onlar buraxılmayıbdır. Yenə deyirəm, araşdırmaq yanında baş prokuror deyir ki, bu Miro işidir. Bu birisi deyir Ağzəbəd işidir, bu birisi deyir Qazaq işidir. Hamısını özün ad qoyurlar üstünə. Araşdırmasın edin. Bir də qaldı, əlbəttə Qurban bəy, sizin dediyinizin hər biri tam doğrudur. Orada onu Mehman Aliyev də Qasım Məhmədovun yanında dedi hələ ki, siz dediyiniz kimi, bu cinayət işi hamısı ləğv olunmalıdır, baxılmalıdır. Nəsə, söhbət onu yox. Mən Qasım Məhmədovun orada bir dənə bir söhb o yerə qaldı ki, o qədər tutaqlaşdıq. Yəni yazıq bu Ofeliya bacı çox ağladı, sıtqadı. Biz hərəmiz bir tərəfdən dedi ki, ayana, bir lord ilə dedi, mənə başa düşüb. Bir Ağcabədə də kartova uğranıbdı, Laçında da uğranıbdı, Qazaqda da uğranıb. Bizə araşdırar, Tərtədə uğranan kartova araşdırırıq biz. Biz hər deyə bilmərik ki, yazmağa verməyiblər. Mən gedəm Ağcabədə uğranan kartovada. Bəli, bu izahatı, bunu gərək, bəlkə o istintaqı mənə verməyəcəklər, parma, başqa bir qrupa verəcəklər. Amma kiməsə gidilməlidir, həvalə olunmalıdır, ona da biz baxılmalıyıq. Yəni bu mənədə... Qasım düzdür. Bəli, Bəhrəz Noruz haqqında yəqin Aygün bacı qoşuldu deyəcək onun vəziyyətindəki olan gərginliyi. Sağ olun Qurban bəy, lazım olsa mən əlavə eləyəcəm yenə fikrimi. Davam edin, siz özünüzü idarə edin. Aygün xanım, salam bacım, necəsiniz? Bəhrəz necədir?